Sabahınız xeyir olsun. Biz davam edirik. Studiyamızın qonağı var. Bakı Şəhər Təhsil İdarəsinin sektor müdiri Samirə Bəktaşı. Xoş gəlmişsiniz. Necəsiniz? Çox sağ olun. Yaxşı. Sağ olun. Mən də sizə xoş gün arzulayıram, uğurlu gün arzulayıram. Samirə xanım, 2018-in artıq sonuna yaxınlaşırıq. Düzdür, bu hələ təhsil belə deyək, ilinin sonu deyil, təhsillə davam edir. Amma yekun vurmağa belə deyək, daha bir bəhanədir. 2018-ə necə yekun vurduq biz, necə qiymətləndirmək olar, nələrə nail olduq təhsil sahəsində? Həqiqətən də siz dediyiniz kimi təhsilin sonu deyil, sadəcə olaraq bir tədris ilinin sonuna yaxınlaşırıq, 2018-ci ilin sonuna yaxınlaşırıq və təbii ki, 2018-ci il əvvəlki illərdə olduğu kimi daha böyük uğurlarla yadda qalıb. Bilirsiniz ki, təhsil ən maraqlı bir sahədir və təhsildə həmişə yeniliklər olur. İstər qanunlar, istər layihələr, istər hansısa bir təlimlərlə yadda qalır. Bakı Şəhər Təhsil İdarəsi üçün də bu il uğurlu olub. Əvvəla onu qeyd edək ki, ilimizin özü çox əlamətdar bir 2018-ci il əlamətdar hadisələrə təsadüf eləyir. Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi, ordunun yaranmasının 100 illiyi və digər 100 illiklərlə yadda qalıb. Ona görə də bu il eyni zamanda tədrisdə keyfiyyətlə yanaşı bir sıra rəngarəng tədbirlərlə, əlamətdar layihələrlə yadda qalıb. Və bu tədris ilində mən deyə bilərəm ki, istər bizim şagirdlərimizin layihələrə cəlbində, istər məktəblərimizin, istər müəllimlərimizin müxtəlif layihələrdə iştirak etməsi çox uğurlu nəticələrlə yekunlaşıb. İlk növbədə şagirdlərdən danışmaq istəyərdim ki, bilirsiniz ki, Bakı şəhərində Bakı Şəhər Təhsil İdarəsinin tabiçiliyində olan ümumtəhsil məktəblərində 43 minə yaxın şagird təhsil alır. Böyük rəqəmdir. Və nəzərdə tutanda ki, bu tələbə şagirdlərdən 1843 nəfəri fərqlənmə attestatına layiq görülüb. Burada həm tam orta təhsil pilləsinin, həm ümumi təhsil pilləsinin payı var. 44 şagirdimiz qızıl və gümüş medallara layiq görülüb. Bunlardan 42 şagirdimiz qızıl medala, digər yerdə qalan 2 şagirdimiz isə nəticələrinə görə, tədrisin nəticələrinə görə gümüş medala layiq görülüb. Şagirdlərimizin müxtəlif olimpiyadalarda, beynəlxalq müsabiqələrdə iştirakı, onlarda qalibiyyəti. Məsələn, 238 nömrəli məktəbin şagirdi Məhəmməd Hacıyev sabahın alimləri müsabiqəsində ekologiya ətraf mühitin idarə olunması ilə bağlı ən yaxşı layihə üzrə qalib seçilib. Bu il 93 nömrəli məktəbimizin şagirdi İlkin Bayramlı ilk dəfə olaraq Harvardın bakalavr səviyyəsində məzun olmaq hüququ qazanıb. Zəkalar liseyinin 11-ci sinif şagirdi İlknur Bayramzadə 2-ci robot olimpiyadasının qalibi olub və eləcə də digər uğurlarımız. Əlbəttə baxanda 43 minin müqabilində deyə bilərsiniz ki, məsələn 1843 şagirdimiz fərqlənmə attestatına layiq görülüb, 42 nəfər qızıl medal, 1 nəfər olimpiyada qalibi və s. Amma ümumilikdə götürəndə əgər hər şagirdimiz bir sahə üzrə qalib olursa, bugün 42 şagirdimiz qızıl medala, bir şagirdimiz gümüş medala layiq görülür. Deməli, şagirdlərin maraq və potensiallarının imkanlarına görə onlar dəyərləndirilir. Ola bilər ki, bugün 700 bal yığmayan şagirdimiz başqa bir sahədə özünü göstərir. Rəssamlıq sahəsində, musiqi sahəsində və digər sahələrdə. Eyni zamanda müəllimlərimizdə ilin nəticələrinə görə bilirsiniz ki, hər il dövlət başçısı tərəfindən müəllimlərin əməyinin qiymətləndirilməsi prosesi gedir və bu il 10 nəfər müəllimimiz bizim əməkdar müəllim adına layiq görülüb, 6 nəfər müəllimimiz tərəqqi medalına layiq görülüb, 13 nəfər Azərbaycan Respublikası Təhsil Nazirliyinin dəş nişanı, Təhsil Nazirliyinin fəxri fərmanları ilə və digər müəllimlərimiz də Bakı Şəhər Təhsil İdarəsinin fəxri fərmanları və təşəkkür namələrinə layiq görülüb. Şeir biliciləri müsabiqəsi keçirilib, ədəbiyyat biliciləri müsabiqəsi keçirilib. Ulu Öndərin 95 illik yubileyinə həsr olunmuş ən yaxşı təqdimat müsabiqəsində 12 Bakı məktəblisinlə 11-i birinci yerə layiq görülüb. 11 nəfərimiz qalib yerlərdə layiq görülüblər. Bunlardan bir nəfər birinci yerə, qalanları isə 2 və 3-cü yerləri öz aralarında bölüşdürüblər. Təbii ki, bu müəllimlərimiz qrant layihələrdə iştirak edib. 16 nəfər Bakı şəhərin tabeliyində olan 16 məktəb ümumi təhsil kateqoriyası üzrə və 13 nəfər müəllimimiz də fərdi kateqoriya üzrə qrant müsabiqələrin layihələri olub və bu layihələr uğurla məktəblərdə tətbiq edilib və təbii ki, bunun da çox xoş nəticələri var. Bu yəqin ki,
dövlətin bu sahəyə diqqəti, qayğısı olmasa, bu uğurlara nail olmaq olmazdı, düzdürmü? Ümumiyyətlə, dövlətimizin bizim təhsil sahəsinə diqqəti, marağı sonsuzdur. Məktəblərin maddi-texniki bazasının qurulması, yeni məktəblərin açılışı, bir çox məktəblərin əsaslı təmiri, onların ən müasir son avadanlıqlarla təminatı, insan resurslarının yetişdirilməsi, bəli, əli bölgələrdə də bəli bu proseslərin həyata keçirilməsi, təbii ki, bunlar dövlət başçısının, dövlətin təhsili olan qayğısıdır. Bilirsiniz ki, bu yaxınlarda da 2018-2024-cü illər üzrə Azərbaycan Respublikasında inklüziv təhsilin təşkili məsələləri də həmişə bilirsiniz ki, olub və bununla da bağlı dövlət proqramı təsdiq olundu və 52 nəfər şagird artıq inklüziv təhsilə cəlb olunub və bu inklüziv təhsilin mahiyyətində kökündə nə durur? Bilirsiniz ki, bizim sağlamlıq imkanları məhdud uşaqlarımız var. Bunların təhsilə cəlbi, onların mühitə adaptasiya olunması, yaşıtlarından geri qalmaması, müxtəlif, bax, indi biz olimpiyadalardan, qalibiyyətlərdən, müsabiqələrdən danışdıq. Həmin şagirdlərin də potensiallarına, bilik və bacarıqlarına görə həmin müsabiqələrə qatılması məhz məktəbin işidir. Eyni zamanda bu da dövlət tərəfindən idarə olunur və təbii ki, bu da dövlətin birbaşa həmin uşaqlara olan marağı, həmin uşaqların təhsilə cəlb edilməsi üçün atdığı ən uğurlu addımlardan biridir, uğurlu yürüdülən uğurlu siyasətlərdən biridir. Samirə xan, ətraflı danışdınız, çox sağ olun və biz təhsildəki keyfiyyətdən danışdıq, məktəblərdəki keyfiyyətdən danışdıq. Bəs orta ümumi təhsil məktəblərindəki o şagirdlərin təhsil səviyyəsi hazırda siz qane edirmi? Orta ümumi təhsil məktəblərinin səviyyəsi... Çünki hər şərait var. Bəli, hər şərait var. Təbii ki, qane edir. Bax, əslində mən vurguladım ki, ola bilər ki, rəqəmlər sizə balaca gələ bilər ki, bugün bir qalib tutaq kimya olimpiyadasında, məsəl üçün, Minsk şəhərində keçirilən 160 nömrəli məktəbin şagirdi, Minskdə Mendeleyev kimya olimpiyadasının qalibi olub, birinci yerə layiq görülüb. Bu, ola bilər ki, rəqəm kimi balaca səslənsin. Amma hər məktəbdən bir-iki şagirdimiz belə olanda bu artıq böyük çoxluq təşkil edirmi? Düzdür, ümumi mənzərəyə baxanda görürsən ki, bəli, hər məktəbin bu təhsildə uğuru var. Deməli, orta məktəbdə təhsil var ki, orta məktəbdə bacarıqlı müəllimlərimiz, peşəkar müəllimlərimiz var və bunlar keyfiyyətli tədris edir ki, bizim belə şagirdlərimiz yetişir. İndi hal-hazırda baxın, biz növbəti ilin ilk 2019-cu ilin yanvarın ilk həftəsində artıq Respublika Olimpiyadalarına start verilir. Yəni, artıq bu siyahlar toplanır və siyahlara baxanda əvvəlki illərlə müqayisədə şagirdlərin olimpiyada hərəkatına marağının artdığını görür. Artıq bu şagird sayından məlumdur. Bəli, müxtəlif fənlər üzrə. Əgər əvvəllər daha çox humanitar fənlərdən olurdusa, bugün artıq texniki, humanitarla yanaşı, texniki fənlərə olan marağın artması, eyni zamanda texniki fənlər üzrə olimpiyadalarda şagird iştirakının say baxımından artması bunun özü maraqlı bir haldır. Deməli, artıq uşaqlarda maraq var. Deməli, həm də bilirsinizmi, o yeni yanaşma, yəni ki, olimpiyadalarda qalib olan, beynəlxalq olimpiyadalarda qalib olan şagirdlərin ali məktəblərə imtihansız qəbulu məsələsi də bu da təsdiqləndi. Və ona görə də ola bilər ki, bəlkə də bu şagirdlərimizin olimpiyada hərəkatına axınını gücləndirdi. Samirə xanım, bir məsələ də var. Son vaxtlar bu haqda çox geniş danışılır. Əslində, ümumiyyətlə, dərsliklər haqqında daim müzakirələr gedirik. Bu ictimai müzakirələr olur və son vaxtlar sosial şəbəkələrdə bəzən hətta bu dərsliklərdə bəzi jargon ifadələrin yer alması, bəzi, belə deyək, mübahisəli məqamların yerə alması. Bax, bununla bağlı istədik izahat verəsiniz, tamaşaçılarımıza məlumat verəsiniz. Bu dərsliklər necə tərtib olunur? Hansı əsas prinsiplər vacib götürülür? Ümumiyyətlə, o jargonların o kitablara salınmağı düzgün bir addımdırmı sizcə? Mən siz sualınıza cavablandırım. Ətraflı bilirsiniz, dərsliklər necə tərtib olunur? İlk anda bu sualınıza cavab vermək istəyərdim. Təhsil Nazirliyi tərəfindən tender elan olunur və bu tenderdə nəşriyyatlar iştirak edir və müəlliflər qrupu yığılır və dərsliklər hazırlanır. Sonralar dərsliklər qiymətləndirilir. Ekspertlər tərəfindən Bakı şəhərində, nəinki Bakı şəhərində, ümumiyyətlə Azərbaycan Respublikasında fəaliyyət göstərən bütün universitetlər, institutlara bu dərsliklər göndərilir. Dərsliklər ətraflı təhlil olunur. Ekspertlər bir araya gəlir. O ki, qaldı və ondan sonra təbii ki, dərsliklər təsdiqlənir. Yoxsa birdən-birə mən dərslik yazdım və dərslik keçdi, qalib oldu. Belə bir yanaşma yanlışdır. Belə bir, ümumiyyətlə belə bir prinsip yoxdur. Dərsliklər yazılarkən hansı prinsiplər əsas götürülür? İlk növbədə millilik.
ilk növbədə vətənpərvərlik ideyaları, xalqın tarixinə, keçmişinə, mədəni irsinə, xalqın görkəmli şəxsiyyətlərinin, onların haqqında yazıların dərslikdə öz əksini tapmasına. O ki, qaldı dərsliklərdə jargonların işlənməsinə. Biz bilirsiniz, ilk növbədə hələ müəyyənləşdirməliyik ki, jargon nədir, argon nədir, loru söz nədir, dialekt söz nədir, termin nədir. Və mən bu sosial şəbəkələrdə gedən, bilirsiniz, açıq deyərdim sizə ki, bəzən həvəskarlar olur, sanki hansısa bir məsələni ortaya atır və... Təbii ki, digital münasibətlər də olur, əlbəttə. Olur, amma gəlin, yenə də deyirəm, ilk növbədə biz özümüz üçün müəyyənləşdirək ki, jargon nədir. Dərsliklərdə mən jargonlara rast gəlməmişəm. Ola bilər ki, dərsliklərdə loru sözlər olsun. Siz yəqin bunları nəzərdə tutursunuz. Və həmin loru sözlər əgər bugün bizim uşaqların dilində işlənirsə və dərslikdə işlənən, dərslikdə bu tapşırıq xarakterlidir. Və ola bilər bir-iki söz olsun. Bir şey deyim sizə. Əgər biz böyük bir sistemin içərisindən hansısa bir zərrəni çıxardırıqsa, və onu qabardırıqsa, aydın məsələdir ki, istər-istəməz bu böyük bir dilemma, böyük bir müzakirə yaradır. Amma həmin o zərrəyə böyük bir sistem halında baxanda, onda məlum olur ki, o söz orada niyə işlənir, nə məqsədlə işlənir. Samirə xanım, biz bu barədə danışacağıq. Bizim hələ bu mövzuya geniş, maraqlı bir mövzudur və bu haqda hələ suallarımız var sizə. Amma... Bəli, biz az sonra davam edəcəyik. Samirə xanım, hələlik isə ATV Nefrində bir... Biz davam edirik. Qonağımız Bakı Şəhər Təhsil İdarəsinin sektor müdiri Samirə Bəktaşıdır. Samirə xanım, bir daha xoş gəlmişsiniz. Və bayaq yarımçıq qoyduğumuz mövzunu tamamlamaq istəyərdik. Bu sosial şəbəkələrdə qınaq obyektinə çevrilən o jargonlarla bağlı. Biz sadəcə, məsələn, Instagram üzərindən sadəcə müəyyən bir hissənin çəkilib qoyulduğunu görürük. Bəlkə siz demiş, yəni ümumilikdə onu oxuyanda əslində o mənanı kəsb etmir. Amma sırf həmin hissənin çıxarılıb oradan cəmiyyətə bu cür təqdim olunması müəyyən dərəcədə prestijə də ziyan vurur. Yəni, bu barədə istərdik özünüz ətraflı izah eləyəsiniz. Yəni, məsələn, ümumilikdə nə nəzərdə tutulurdu ki, oradan bunlar sadəcə müəyyən bir hissəni çıxarıb qoyurlar? Əslində, o məsələ bilirsiniz ki, Azərbaycan dilinin saflığı, Azərbaycan dilinin zənginliyinin qorunması, daim dilin təkmilləşməsi, dilə yeni sözlərin daxil olması həmişə aktual problem olub. Və üstəlik Azərbaycan dilinin zənginliyi və saflığının qorunması, ona yad ünsürlərin daxil edilməsi də həmişə istər bizim, belə deyək, əvvəlki dövrlərdə yaşanmış sələflərimiz, Cəlil Məmmədquluzadə, Sabir, Haqverdiyev, belə deyək, Molla Nəsrəddinçilər, Molla Nəsrəddinçilər adı altında fəaliyyət göstərən görkəmli şəxsiyyətlərimiz. İstərsə də bizim ulu öndərimiz, dillə bağlı nə qədər qanunlar verib, fərmanlar verib və bu yaxınlarda da cənab prezidentin, dövlət başçısının Azərbaycan dilinin saflığın qorunması ilə bağlı sərəncam, akademiyanın bununla bağlı geniş fəaliyyət planının hazırlanması və müvafiq olaraq yerlərdə tədbirlərin təşkili, eyni zamanda Bakı Şəhər Təhsil İdarəsi tərəfindən bu istiqamətdə tədbirlər planının hazırlanması, məktəblərlə əməli iş, böyük bir sistemdir. Və həmin dərslikdə də bilirsiniz, siz düz deyirsiniz ki, hansısa bir hissənin şəklini çəkib Facebook, sosial şəbəkələrdə yayımlandırdılar. Təbii ki, mahiyyəti bilməyən insanlar da bu axına qoşuldu. Əslində, həmin o 126-cı səhifədən əvvəldə Cəlil Məmmədquluzadənin və Mirzə Ələkbər Sabirin dil uğrunda apardığı mübarizələr, onların oxumağa, marifin əleyhinə çıxan insanlara qarşı yönəlmiş satiralarından, feliyetonlarından qısa nümunələr verilmişdi. Və ondan sonra Mirzə Cəlilin Abrazovlular feliyetonu verilmişdi və ondan sonra həmin bu 126-cı səhifədə, qoşa bir səhifədə müasir dövrün artıq danışıq tərzi, yeniyetmələrimiz arasında mövcud danışıq tərzi verilmişdi, diyalog. Və iki diyalog müqayisəli şəkildə verilmişdi. Bu neçinci sinifin dərsliyi üçün? 8-ci sinif dərsliyi üçündür. Və orada bir həmin bu loru danışıq dili verilmişdi və onunla eyni qarışıq sütunda isə ədəbi dilin normalarına tabi olan insan necə danışmalıdır, hansı sözlərdən istifadə etməlidir, müqayisə şəklində həmin diyalog verilmişdir. Bəli, nümunə göstərilmişdir. Və həmin tapşırıqların altından hansı danışıq tərzi xoşunuza gəldi, niyə fikrinizi əsaslandırır, siz nəyi təklif edirsiniz? Ondan sonra natiqlik sənətinin sirləri verilmişdir ki, düzgün, gözəl, auditoriyanı cəlb etmək üçün, danışmaq üçün, həmişə olduğu kimi yəqin ki, Samirə xanım, burada da sosial şəbəkələrdə müəyyən bir qədər əvvəl də haqqında danışdığımız diletant münasibətlər
bilənlər də olur. Təbii ki, bu məsələnin mahiyyətini bilmədən fikir bildirirlər və buna görə də əslində fikir bir istiqamətə yönəlir. Daha bir müzakirə olunan məsələ də, həmçinin sosial şəbəkələrdə müzakirə olunan məsələ də, uşaqların indi müasir dövrdə uşaqların təhsildə çox yüklənməsidir. Elə bir qədər əvvəl həmkarımız Aytən də bu haqda danışdı. Sizcə həqiqətən belədirmi? Uşaqların dərs yükü çoxdurmu? Xeyr, çox deyil. Bəli, qəti çox deyil. Əslində, əvvəlki illərə, mən elə öz oxuduğum dövrü deyəndə, bugünkü dövrünə müqayisə eləyəndə, dərsliklərin həcm baxımından kifayət qədər azaldığını, yəni səhifə sayı baxımından xeyli azaldığını, dərsliklərin çəkisinin xeyli yüngül olduğu. Bu artıq ölçülüb. Yəni, buna bu söhbətə bir də qayıtmaq, təkrar bu söhbəti müzakirə eləmək. Mənə elə gəlir ki, bugün heç də o qədər aktual deyil. Çünki dərsliklərimiz var. Təhsil Nazirliyi tərəfindən təsdiqlənən, qrif alınan dərsliklərimiz var. Hər fən üzrə bizim yalnız bir dərsliyimiz təsdiq olunur və məktəblərdə də bu dərsliklərdən istifadə olunur. O ki, qaldı, bəzən müəllim əlavə ədəbiyyatlara müraciət eləyir, əlavə ədəbiyyatlardan istifadə eləyir. Burada qəbahətli heç nə yoxdur. Əgər müəllim şagirdin mütaliə bacarığını inkişaf etdirmək istəyirsə, oxuyub anlama bacarıqlarına bunda formalaşdırmağa çalışırsa və bunu Onun üçün ola hansısa oxu kitablarından nümunələr verirsə, onu evdə oxumağa tapşırırsa və yaxud onda yazı vərdişləri formalaşdırmaq üçün hansısa mətn üzərində işləməyi, hansısa mətni yazıya almağı və yaxud hansısa mövzu ilə bağlı kiçik təqdimatlar etməyi tapşırırsa, bunda qəbahətli heç nə yoxdur. Ona görə də bugün bu yüklənmədən danışmağa məncə dəymir. Bugün yüklənmə, mən deyərdim ki, yoxdur. Çünki bugün bizim mövcud fən proqramlarımız özləri belə şagirdlərə zəruri bilik verməklə yanaşır. Özür istəyirəm. Onlarda müxtəlif bacarıqlar formalaşdırır. Hansı bacarıqlarımız olmalıdır şagirdlərdə? Bugün 21-ci əsr şagirdindən danışırıq biz. Bu şagird ümumiləşdirməyi, material toplamağı, materialı emal etməyi, sistemləşdirməyi, onu həmin məlumatları bir araya gətirib, hansısa bir mövzu ilə bağlı öz fikirlərini bildirməyini, təqdimat etməyi bacarmalıdırsa, burada qəbahət nə var ki? Təbii ki, razıyam sizin əsrlə. Mən sizə bir məsələni də deyim. Əgər biz təhsilli, savadlı bir gələcək istəyiriksə, bugün onun zəhmətini, əziyyətini çəkməliyik ki, biz onun bəhrəsini gələcəkdə görək. Bugün biz Avropaya inteqrasiyadan danışırıqsa, bugün biz Avropaya baxırıqsa, həmin şagirdlərdən, Avropa şagirdlərinə deyirik ki, bax, onlar qabaqçıldı, onların dünya görüşü zəngindir. Niyə bizim şagirdlər olmasın? Bizim də şagirdlərimiz arasında. Mütləq olacaq. Və bir şey də sizə mən deyim ki, bu yaxınlarda Bakı Şəhər Təhsil İdarəsi tərəfindən Bakının 4 məktəbində valideynlərlə görüş pilot layihə keçirildi. Və bu pilot layihədə valideynlər, məktəbin valideynləri iştirak etdi. Və məktəb rəhbəri sanki onların qarşısında bir hesabat verdi. Hesabatda bilirsiniz, birinci sinifdən tutmuş 11-ci sinifə qədər valideyn şagirdlərin nailiyyətləri, onların dərsə cəlbi, dərsliklər, ümumiyyətlə məktəbin nailiyyətləri, hər şey haqqında ətraflı məruzə edildi və geniş bir müzakirə təşkil olundu. Və bu məsələlər də orada qabardıldı. Məs dərsliklər, dərs yükü. Bilirsiniz, bəzən valideyn üçün də, valideyni nəyə görə biz deyirik ki, məktəbə cəlb etmək, onu məs tədris prosesinə cəlb etmək, təhsilin məzmununa cəlb etmək lazımdır ki, əslində məsələ mahiyyətinin nədən ibarət olduğunu bilsin və biz düşünürük ki, bu layihələr artıq Bakının digər məktəblərində də həyata keçiriləcək. Ən əsası budur ki, Samirə xanım, bu istiqamətdə Azərbaycanda böyük işlər görülür. Bu bəli, göz qabağındadır. Yəni, islahatlar gedir, daim yaxşılığa doğru nə isə dəyişmək üçün işlər görülür, böyük işlər görülür, bəzən çox çətinliklə görülür bu işlər, amma irəliləyiş var və bu nəticələr də siz haqqında danışdığınız nəticələr də bunu deməyə əsas verir ki, Azərbaycanın təhsilinin hələ daha böyük uğurları qanunlarımız var və qanunların tələblərinə riayət etmək lazımdır. Çox sağ olun. Buyurun. Çox sağ olun. Çox sağ olun. Bizi qəbul etdiyiniz studiyamıza gəldiniz. Sağ olun. Siz də çox sağ olun. Bax belə, bugünlük ATV Səhər ayrılan vaxtımız burada yekunlaşdı. Günümüz isə hələ yeni başlayır. Hər birinizə sevincli bir gün diləyirik. Deyirlər sevinci bizə ətrafımızdakılar deyil, biz ətrafımızdakılar olan münasibətimiz bəxş edir. Odur ki, gəlin bugün yalnız özümüzü yox, elə ətrafımızdakıları da xoşbəxt etməyi bacaraq. Gününüz uğurlu olsun, dostlar. Sağ olun. Sağ olun. Sabahınız xeyir.